Yaponiya da futbol üzrə təlim məşq toplanışı zamanı məktəbləri ildırım vurub. Bədbəxt hadisə Miyazaki şəhərində universitetin ərazisində yerləşən futbol meydançasında baş verib. İki məktəbin şagirdləri çimşək sahədə futbol oynayıblar. Hadisə nəticəsində 18 şagird xəsarət alıb və xəstəxana yerləşdirilib. Vəziyyətləri ağır olaraq qiymətləndirilir. Qeyd olunur ki, ildırım gənc futbolçuları Tayvan yaxınlığında 7.5 bal güzündə zəlzələ baş verəndən 1 neçə saat sonra vurub.